Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiya Prezidenti Vladimir Putin Çin lideri Xi Jinpinglə görüşündə ölkəsinin Ukraynaya qarşı ən azı 5 il mübarizə aparacağını bildirib. Bu barədə Yaponiyanın Nikkei Asia qəzeti yazıb. Nəşrin məlumatına görə söhbət bu ilin mart ayında Moskvada liderlərin görüşü zamanı baş tutub. Putin mübarizənin sonunda Rusiyanın qalib gələcəyinə əmin olduğunu bildirib. Qəzet qeyd edir ki, Putinin 5 illik müharibə haqqında sözlərindən sonra Çin strategiyasına yenidən baxıb. Rusiyanın Ukraynaya qarşı uzun müddət davam edən müharibəsi Xi Jinpingin Çahara lideri kimi 3-cü müddətində ambisiyalarına əhəmiyyətli dərəcədə təsir göstərə bilər. Məqalədə deyilir ki, Putinin bəyanatını nəzərə alaraq Rusiyanın atəşkəs və danışıqlara hazır olduğuna dair bütün xəbərlər nominala qəbul edilməməlidir.